Salam əziz xanımlar. Biz yenə də Ulduz Ana rubrikasına davam edirik və bu rubrikamızın bu dəfə çox fərqli, çox maraqlı bir qonağı var. Qəhrəman ana obrazında gördüyüm bir xanımdır qonağımız. Əsmətin qonağıyıq. Bu dəfə çox maraqlıdır ki, hamımızın tanıdığı iki balaca xanımın anası, atası vasitəsilə tanıdığımız xanımın amma analarını qonaq eləmişik. Rüstəm bugün istirahət eləyir və Əsmətgilin qonağıyıq. Yəqin ki, Instagramdan tanıyırsınız Sofiya və Adelina maması. Biz bu günlərim istəyirik ki, bu qəhrəman ananın necə olur ki, iki əkiz evladın düz Rüstəmin köməyini danmaq olmaz, amma müəyyən bicilikləri, hilələri öyrənmək istəyirik. Necəsən, özün necə hiss edirsən? Biz qonağınızıq, amma Rüstəmsiz müsahibə vermək bu barədə necədir? Əvvəla xoş gəlmişsiniz, həmişə siz gələsiniz. Sağ olun. Rüstəmsiz maraqlıdır. Necə deyim, öyrəşməmişəm düzü hər səhv ki, mən belə televiziya adamı deyiləm, yəni belə çox publikada olan insan deyiləm. Danışmaq ümumiyyətlə sevmirəm Rüstəmdən fərqli olaraq. Amma ki, dedim, belə bir təcrübəni yaşayım. Yaşayaq, görək. Komplekslərdən keçir. Yeri gəlmişkən, müsahibəmizin düz əvvəlində mən bu fikri bizi izləyən hər kəsə çatdırmaq istəyirəm. Çünki bundan öncəki müsahibələrimizdə, bloqlarımızda bu şərhləri görürəm. Əvvəlcədən şərtimizi kəsirik və bu şeyə aydınlıq gətirmək istəyirəm ki, bu veriliş deyil, mən aparıcı deyiləm. Bu sadəcə mənim bloqumdur, analar üçün olan bloqdur və biz bu bloqda çox maraqlı, daha çox da sosial şəbəkədə aktiv olmuş, ulduzlaşmış xanımları qonaq çağırırıq. Onları ana tərəfdə necə anadılar, onu göstərməyə çalışırıq və bu bizim müsahibəmizdən daha çox iki ananın söhbətidir. Yəni, aparıcı çox danışdı, az danışdı kimi fikirləri düşünməyin, yəni onlar keçmişdə qalıbdır. Necədir əkiz anası olmaq? Necə bir hissdir? Çətindir, amma ki, yaxşı hissdir, gözəl hissdir. Yəni, müsbət tərəfləri də var, mənfi tərəfləri də var. Ola bilər, bizi izləyənlər arasında gələcəkdə, bu yaxınlarda əkiz evladı olacaq hamilə xanımlar var. Onları qorxutmamaq şərti ilə. Çoxlu yatsın. İndi də çoxlu yatsın. Yatsın, 24 saat yatsınlar. Müsbət mənfi tərəflərindən danış bizə ki, məsəl üçün, nəyə görə sevinmişsən bu iki ilə ərzində ki, nə yaxşı ki, mən əkiz anasıyam? Bir dəfəyə iki uşaq deyə gəndirmək rahat. Asanlığı var. Bir dəfə yəni hamilə qalırsan, iki uşaq olur, rahatlıq. Və sən böyük bir yükdən qurtulursan. Qurtulursa yardım, iki uşaq hazırdır. Amma bəlli bir yaşa gəlib çatana qədər çətinlik olur. Yəni, mütləq onu ödəyirsən, o səfanın cəfası olur. Bəs yaxşı, mənə çox maraqlıdır. Mənim qızım da, Qəmzə də eyni ilə sənin qızlarınla eyni ayda doğulubdur. Bütün çətinlikləri xəbərdaram ki, nələr yaşayırsan. Necə dəli olmursan bu qədər işdən? Əslində, belə deyəcək, tək başında misal onlarla oyun oynamaq çox rahatdır. Amma səbir saatları var. İnsanlar 1 saat, 1 saat yarım falan çox yaxşı oyunlar. Sonradan artıq səbirlər tükənir. Aha, başda, maraqsız olur. Artıq sən, artıq neynəsən də onları çox maraqsızsan. Başlılar sökündü dağıtmışlar. Onları daha maraqlı gəlməyə çalışırlar. Artıq kafislər eləməyə çalışırlar. Abodokları var, misal üçün otan görsədilər. Başını görsə dedi ki, abodoklarımı gətir, tök mənə mən deyiliyim. Onları xüsusən indi 2 yaşa yaxın, mənim qızımda müşahidə edirəm, elə bir ki, kapriz devir, yəni 2 yaş krizinə girirlər. Ancaq ki, nəsə belə, bilirlər ki, özə ki, nəsə yaxşı iş görmürlər. Çünki mən nəsə gözündən yayılan kimi ki, Adelina nə edirsə, bax, Adelina, heç eləmirəm də nəsə. Zərərsizləşdirmək çalışır. Arxasına da nəsə gizlətməyə, artıq yeni-yeni ki, gizlədirlər ki, verməsinlər. Bilirlər ki, yaxşı iş görmürlər, anlayırlar onu. Çox gözəl başa düşürlər. Bəs biz hamımız, yəni sənin qızlarını Rüstəmin sayəsində, Rüstəmin apardığı bloq sayəsində tanımışıq. Düzdür, mənim müşahidələrimə görə siz bəzən bir-birinizi əvəz edirsiniz. Bəzən olur ki, sən yazı yazırsan və yaxud da məlumatı əldə edirsən və yaxud da öz təcrübəmi bölüşürsən, amma ən əsas Rüstəmin sayəsində tanımışıq. Deyəsən, biraz obri analardan daha şeysən sən, belə deyək də, şanslısan. Çünki Rüstəm sənə çox kömək edir. Nəyin ki, Rüstəm? Bizdə misal həyəbdə gördün ki, qaynatam, qaynanam, komanda. Əsas ən çox qaynanam kömək edir, büyüm də sağ olsun, o da gəlir kömək edir. Yəni, beləcə deyək də,
qaynanamın və qaynatamın çalışma köməyini inkar edə bilmərəm. Dana, heç cürə dana bilmərəm. Çünki nə günorta vaxtı, məsəl üçün, gəlirlər uşaqlarla oynayırlar, vaxtını keçirdə mən dincəlirəm. Özümü, yəni yemək yeyirəm, özümü toparlayıram, çay içirəm. Normal internet, insan həyatına qayıdıram. İnternetdə məlumatları belə əldə edirəm. Səhə ki, hə, məsəl üçün, öz yeni bloqum üçün nə yaza bilərəm və yaxud da nəsə kitab oxuyuram, özümü inkişaf etdirirəm. Yəni, sağ olsun, yəni, onlar olmasaydı, belə deyirdi, daha belə... Məncə çox ağır olardı. Çox ağırdı, yəni dəhşət ağır olardı. Əlavə bir köməkçidən ziyadə, sənə mütləq yaxın bir olsan, ailədən bir olan kömək eləməli idi. Mütləq, ona görə də, misal ki, mən anam işlədiyinə görə tez gələ bilmirəm, qaynanam sağ olsun, yəni çalışdıq edə bilmək olar hər gün bizdədir, yəni. Gəldilər. Gəldilər. Gəlmək istəyirlər, gəlsinlər. Onlar da, biz əslində onlardan danışırıq. Ona görə onlar da bizim yanımızda olmalı daha yaxşıdır. Hə, bizim söhbətimizin şirin yerində baş qəhrəmanlar gəldilər, özlərini yetirdilər ki, necə bizsiz müsahibə ola bilər. Deməli, Rüstəmin bu işdə sənə çox böyük köməyi var. Mən bilirəm ki, hətta bəzi xanımlar paxıllıq edirlər ki, aa, bizim kişilər əllərində pul bütün gün televizora baxırlar. Cəmatı kişiləri uşağı böyütməyə kömək edirlər. Bəs yaxşı, necə oldu ki, ümumiyyətlə mənə maraqlıdır? Əslində bunu Rüstəmə verməliyəm sualı, amma səndən soruşuram. Necə oldu Rüstəmin bloqu yarandı? Hardan bir ideya özündə əslində yarandı. Təşəbbüsü. Yəni, hə, öz təşəbbüsü oldu ki, birdən altına gəldi ki, bloq açmaq istəyirəm. Dedim ki, açmaq istəyirsə problem yox, yəni aça bilərsən. Yəni ki, ümumiyyət deyil. Mən icazə görürəm. Hatta bloq ümumiyyət də yox idi. Yəni bizdə, bizim... Haycan. Belə deyək, Azərbaycanda yəni yoxdur, yoxdur ata bloger. Çünki cəmiyyətdə baxışlar fərqlidir. Kimisə ürəyində o sevgi olsa da, istək olsa da. Məsəl üçün, mən aça bilməzdim, böyük risk götürdü özünə ki, məsələn, tənqidlər də ola bilərdi ki, bu kişi işi deyil falan, yəni onu heç umursamadı. Niyə, kişi deyil ata olmaq? Belə düşünürlər. Hədə gəlindən onlara salırım. Amma heç umursamadı, yəni ki, elə bir, belə deyək, sözlər söhbətlər. Deməli, özünə əmin insandır. İnsandı, yəni orada çox nə deyir, istədiyini də başa düşən insandı. Ona görə də elə 40-lar təzə çıxmışdı ki, blogunu açdı. 40-lar təzə çıxmışdı. Və ümumiyyətlə ailədə, ətrafda insanlar necə qarşıladılar? Çox yaxşı əslində, düşündüyümüz daha yaxşı qarşıladılar. Mühitdə ki, hə, çox yaxşı. İşdə də çox yaxşı qarşıladılar. Misal üçün, hər dəfə gəlirlər ki, sən blogunu izləyirir, istəmədirlər. Daha çox həvəslənirdim. Hə, çox. Ən çox çətinliyi nəyindən bağlıdır? Və yaxud da nəyi ana kimi görürsən ki, səndə hələ alınmır? Məsələn, mənim belə bir şeyim var, mən qrafiklə, qızımla həmişə oynamağa çalışıram, nəsə maraqlı, yəni inkişaf etdirici oyunlar oynamaq istəyirəm. Amma onu qrafika sala bilmirəm də ki, hər gün bu saatda biz oyun oynamalıyıq. Məsələn, səndə özüvə, belə deyə də, bağışlamadığın, özündə hələ formalaşdırmağa çalışdığın bir analıq şeyi var, ritualı. Əslində, bunlar rejimləri, bilmirəm, niyə öz-özünə alındı, 3 aydan bəri rejimlər var, yəni ki, saat 9-da, misal üçün, bizim yatmaq vaxtımızdır. Afromatik bunların yuxusu gelir, gedir yatmağa. Amma ki, misal üçün, yemək bizdə hazır kaşalar falan. Yox, əslində, sözünü kəsirəm, mən bu yaxında Komarovski seminarında oldum. O dedi ki, bizim insanlar daha çox SNG, Qafqaz insanları kaşanı filanı bişirib özləri əziyyətlə hazırlamağa xoşdur. Bu düzgün deyil və sizin hazırladığınız düyü yarmaları, nə bilim, qarabaşaqlar hazır kaşalar qədər vitaminli deyil. Analar rahatlıqla hazır kaşaları uşaqlarına verə bilərlər. Yəni, Aysol, mən ona, rahat ol. Mən ona çox deyirəm, çünki biz ən çox hazır kaşalar veririk. Misal üçün, sağ olsun, atamız alır, qəşəng. Vitaminli falan kaşılar. Mən misal üçün onu səhər tezdəndən durub ərinirəm ki, saat 6-dan 7-dən durub bunlara növbə-növ kaşılar falan var elə analar. Üstəyə ikisi gecə yatmayanda mən təsəvvür etdirəm ki, nə başlayır? Var elə analar. Yəni mən də əslində istəyərdim, misal üçün birdən əzabı çəkirdim ki, mən də kəşk özüm pişirərdim falan. Filan amma ki, indi siz deyəndən sonra ki, biraz rahat oldu ki. Hə, yəni mən də əslində qızım balaca olanda kaşaları qollarını çırmaladım, başda mən özüm hazırlayacağım. Mən vitaminini hazırlayacağım, onlar süynidir, belədir, belədir, belədir. Amma sonra yavaş-yavaş gördüm ki, həzm problemi yaşanır. Çünki adi kaşaların içərisində, bizim hazırladığımız kaşaların içərisində probiotik olmur və uşağın həzm problemi mütləq yaşanır. Və vitamin, üstə gəldi, onun xüsusi emalı var. Bu hazır
siqnalla təsdiqlədilər. Hə, kaşa, hazır kaşalar isə daha faydalıdır. Amma təbii ki, hər nə gəldi yox, keyfiyyətdir. Hansı ölkənin istehsalıdır, organik. Ona diqqət eləməliyik. GMO tərkibli olmalı deyil. Sonra bir də xüsusən bunu mütləq deməliyəm, mağazalarda baxmaq lazımdır ki, bunu xüsusi uşaq mağazasından alaq. Çünki bəzən böyük marketlərdən bazarlıq olunur. Aparaturanın, texnikanın yanında qoyulur və yaxud da ki, tutaq ki, paltar yuan tozunun yanında saxlanılır. Təəssüf ki, uşaq qidalarının da o şeyləri udmaq xüsusiyyəti var. Yəni, şuanı uda bilir, ətri götətirlərdən nəsə çəkə bilir. Ona görə uşaq mağazalarından yaxşı qarşı almaq yaxşıdır. Bəs yaxşı, biraz da əvvələ qayıdaq. Hamiləlik dönəmin necə çətin keçdi? Ay, heç yada salmaq istəmədiyim bir dövrdür. Yəni, Rüstəm özü də bilir, yəni dəhşət keçdirmişəm xəstəxanalarda, yəni ki, iynə altında ana, heç nə yiyə bilmirdim, heç çəki də almırdım. Amma uşaqlar böyüyürdülər. Yəni, uşaqlar böyüyürdülər, yəni nə bilim, dəhşət bir şey idi, yəni bütün həyatımı nifrət edəmiydim. Amma elə bəxtindən də yaxşı oldu ki, iki evladım birdən oldu. Biz yeməkdən danışmışkən, mənə maraqlıdır, sən günortalar əsasən uşaqlara yəqin ki, ətli filan yeməklərdir. Öldürürlər rəsməti. Bəlkə keçək, biz həmişə bu rubrikamızda analara mütləq uşaqlar üçün reseplər veririk. Keçək mətbəxə, mətbəxdə bir yerdə yemək hazırlayaq. Keçək. Mən artıq özüm sizin evinizdə hara gedəcəyimizi deyirəm, amma yenə də maraqlı reseptin varsa bizimlə bölüşərsən. İndi biz artıq 3 xanım mətbəxdəyik və sizə balaca uşaqlar üçün bir resept bölüşmək istəyirik. Bugünlərim Adelina gil nə yiyəcəklər? Bu günləri biz əriştəmizi yiyəcəyik. Nələr qatırsan onun içinə? Deməli, birinci suyumuzu qoyuruq qaynamağa. İçinə əvvəlcədən çəkdiyimiz əti xırda-xırda şarik formasında eləyik. Kürələr xırda uşaqlar üçün. Bunu atırıq orada qaynamağa. Qaynayandan sonra biz o kənarda qaynaya-qaynaya lobyamızı da bu arada birincidən qoyuruq. Ayrıca qaynasın. Ondan əlavə başlayırıq, bir tava götürürük. Tavanın içində soğan, pomidor xırda doğruyuruq. Onu tavada qızardırıq. Soğanla pomidoru qızartmışam. Aha, qızardırıq. Sonra onu üstünə tökürük. Pişən görəndən sonraki küftəmiz hazırdır. Soğan çayından pomidoru tökürük onun içində, qarışdırırıq. Sonra içində əriştəmizi və ayrıca bişən lobyamızı əlavə edirik. Ona kim istəsə zövqə görə göğərti də əlavə edə bilər. Hə, indi biz onları yavaş-yavaş mərhələlərini göstərəcəyik. İndi Əsmət bizim yeməyimizin artıq soğançasını, soğanını doğrayıb, pomidorunu doğrayıb ki, soğançasını eləsin, yəni qovurmanı eləsin. Bu arada sən pomidoru doğramışkən, mən istəyirəm səndən bir şey soruşam. Yemək demişkən, qızlarının xoşlamadığı hansı bir yeməklər varmı? Uşaqlar yemək yeməyəndə, iştahsız olanda necə yedizdirirsən onları? Məsələn, bizə Sofiya çox iştahlıdır, maşallah, hər şey yiyir, yəni onda elə bir problem yoxdur. Hı-hı. Amma Adelina'da problem var, yəni ki, bəzi yeməklər ayrımcılıq eləyir, yiyir, bəzilərini yemir. Ondakı multi qoşaraq, cizgi filmi qoşaraq, başını aldada yedizirik ki, yəni ki, yesinlər. Xəstələnir ki, ümumiyyətlə, qızdırması qalxanda yemək yemir, dilinə qalmadır. Nurofen, yəni qızdırma salıcı dərman verəndən sonra onu da iştahı normal yerinə gələndə yer yəni. Elə bir problemimiz yoxdur. Yaxşı düşünmüş. Bəs yaxşı, xüsusi sevdiklər, bu günlərim sən bizə reseplərdən birini versən, əriştəli, kiftəli bir suqdur. Amma onların xüsusi xoşladığı bir yemək varmı? Yəni, çox xoşlayırlar onu. Siz bilirsiniz ki, o iştahsızdır. Bəlkə bunu pişirək deyirsiniz və pişirirsiniz. Ən sevdikləri yemək misal üçün ki, ət olsun. Aa, mənim də qızım, ət dolma. Dolma yaparını soyuram, qatıqla yiyir, bütövdür. Eynən. Yəni, nəyisə, içində ət olsun, içində ət özür. Tanıyırlar, neçə ayından bəri, onu görəm ət. Ətcə. Ki, onu yesinlər. Ən sevdikləri yəni ki, budur. Yəni, kişi yeməklərinə maraqlar var. Vegetarian deyirlər, heç vegetarian deyirlər. Mən misal üçün ətdən biraz uzaqam, amma onlar atalarına oxşurlar, ətsiz yeməyi kizamat eləmirlər. Mütləq içində ət olmalıdır ki, onlar bəhbəhdən nəyiz, onu yesinlər. Bəs allergiyalar filan oldu yox, mu nəyəsə? Yox, heç bir ana südü necə oldu? Yəni, ana südünü qidalana bilmədilər, hə? Bəs, ümumiyyətlə, şirniyyatla necədir münasibətləri? Şirniyyatla çox yaxşı. Misal üçün, şokoladla çalışıram ki, 80%, 60% kakaoludan verim ən azından. Təbii, daha təbii şokolad. Daha təbii olsun.
Amma yəni olmaz da. Tutaq ki, məsələn 1 yaşına qədər ümumiyyətlə şəkər olmaz. Yox, 1 yaşına kimi ümumiyyətlə verməmişik, heç işinə verməmişəm. 1 yaşından sonra artıq 60-70-80% kakaodan daha onlar xeyirlidir, məsəl üçün şokoladlar. Dişlərinə görə məsəl üçün ki, ondan verəndən sonra mütləq dişlərini fırçalasınlar. Dişləri necə fırçalayırsınız? Mən məsəl üçün bizdə barmağa keçirilən bir diş fırçası var. Yox, balacadır bizdə. Amma pastasız, yəni diş məcunu olmadan təmizləyirik. Bizə xüsusi var, yəni ki, yeməli diş məcunu, yəni ki, onu yesə də heç bir şey olmayan bir diş məcunudur, yəni istifadə edirsə. İstifadə olmur. Maraqları necədir olma fırçaya? Biz eləyən, biz elədiyimiz üçün onlar da maraqlıdır. Mən deyirəm onların yanında, onlar da maraqlı gəl ki, mənə də ver. Başa təkrarlamağa, yəni onlar ki, olsun. Əslində, indiki yaşda o vərdişi oturanda uşaq elə, belə deyək də, səhər əliz yumaq, belə deyək də, tualetə getmək, yemək kimi vərdişlərinin içərisinə salır və dişini yumadan artıq həyatına davam eləmir. Biz bura deməli soğançanı atdıq, pomidoru atdıq. Ərişdəmiz budur, yəni kim istəsə əlbəttə evində də eləyə bilər. İstəsə marketdə bilən şey, yəni ki, hazır ərişdələr var, onu da ata bilər. Bizə burada qaldı, pişirəndən sonra hazır olundan sonra göğərtini doğur. Bəs ərişdənin yerinə başqa bir şey də qata bilərik də, yəni xırda vermişini də qata bilərik. Xırda vermişini də ata bilərik, bəli, əlbəttə ki, xırda vermişini də ama ən yaxşısı ərişdədir yəni. Deməli, nə edək? Bulyonumuz oldu, ərişdəyini qatdıq, bir də ayrıca lobya bişmişdi. Onu da qatmışıq. Göyərtin. Göyərtin doğrayaq, mən su hazırdır. Yemək reseptlərini mənə əsas qaynanam sağ olsun. O öyrədir. O, yəni o sənə uşaq reseptləri verir. Bəli. Deməli, siz belə balaca porsiyalarda hazırlayırsınız. Biz hər gün az-az porsiyalarda hazırlayırıq. Yəni, bir gün saxlamırıq, çalışırıq ki, yəni işlənmədiyimizə görə. Yəni, hər dəfə təzə yemək hazır olsun uşaqlara. Ona görə kiçik-kiçik porsiyalarda hazırlayırlar. İşdən alan daha böyük porsiyada hazırlayıb saxlaya bilərlər xaladinikdə, təbii ki, şüşə qablarda. Plastik qablarda ziyandır. İndi biz bir yerdə gedirik gəzməyə, Əsmət nəhayət ki, istirahət edir uşaqlardan, çünki uşaqlar yemək yiyib yatacaqlar və orada da söhbətimizə davam edəcək. İndi gəzə-gəzə evdən çıxdıq və gəldik sərgiyə. Əsmətin ən sevimli, belə deyək, sərgisidir. Hər qış soyuq əllər, isti ürək sərgisinə gəlir və bu günlərimdə istədik ki, müsahibəmizi məhz burada yekunlaşdıraq. Amma yekunlaşdırmamışdan əvvəl indi istirahət üçün bir azcana ayrılmışıq uşaqlardan. Onlarsız necə istirahət edirsən? Onlarsız çox nadir hallarda istirahətimiz olur. Yəni, ayda bir, iki ayda bir, yəni bilənçən deyək də. Hələlik, yəni ki, onlarla istirahətə çıxmaq çox çətindir. Yəni, bir uşaq olsaydı, yenə hə, yəni ki, biraz üstdən baxardı, mən yemək yərdim, üstdən baxardı. Yəni, ikiniz də birdən işləyirsiniz. Eyni anda, yəni, mümkün deyil. Tək-tək də ayırmaq zəmən ki, böyüyən deyəcək ki, hə, sən niyə Adelini apardın, Sofiya qaldın, Sofiya apardın. Hə. Ona görə belə, hələ ki, böyüyənə kimi onlarsız istirahəti sünnib veririk. Necə olur o istirahətləriniz, necə təşkil edirsiniz? Rüstəm daha çox təşkil edir, mən də araşdıram, Rüstəm də araşdıram, seçirik ölkəni, gedirik danışırıq. Səyahət eləməyə xoşlayırsınız. Aha, yəni ki, biləcənə, səyahət, yəni ki, ölkə xaricindən mi, ölkə daxilindən misal üçün yenə də. Mən bildiyimə qədər sənin blogun var, səyahətlə bağlı özdə blogdur. Coğrafiyanı çox sevirəm, yəni, belə deyək də, coğrafi məkanları daha çox gəzmək, yəni kəşf eləməyi sevirəm ki, daha çox yerlərdə olum. Ona görə də sənin mini bir blog açıq. Və sevdiyin ölkə haradır? Sevdiyim ölkə belə müşək deyərkən, bütün ölkələrdə yaxşı yerlər, şəhərlər var öz yerində. Misal üçün, çox istərdim ki, Afrikaya gedim, Cənubi Afrika Respublikasına əhvəy yarısımdır. Sonra İtaliya. Afrikada necə bir yerə getmək istəyirsən? Sırf belə eqzotik yerə. Sırf eqzotik yerlərə. Mən qorxaram. Yəni, təhlükəsizlik baxımda. Yəni, çox xoşlayıram. Hədsiz dərəcədə uşaqlıqda mən National Geo-lara baxa-baxa böyümüşəm. Yəni, xəstəkli yerə deyək. Yeri gəlmişkən, bilməyənlərə deyək. Əsmətin babı bu cür belə, nəinki yer kürəsini, hətta yer kürəsini belə tərk eləmək dərəcəsində olan səyahət sevgisi var. Yəni, kosmosu xoşlayır. Qızlarımın birində kosmonavt olmanı istəyir. Çox istəyərəm. Qəribə arzularımı. Mənim əslində o kosmonavt müzika ilə bağlı oğlum evdə çox böyük arzulara sahibdir. Bir də havalar soyuqdur, gəlmişik soyuq bir sərgiyə. Amma soyuq demiş ki, soyuqda uşaqlar çox xəstələnirlər. Uşaqlar xəstələnəndə
onu necə qarşılayırsan? Yəni psixoloji mən əvvəllər nə çox narahat oluram. Yəni demirəm heç bir ana narahat olmur, amma bir var aşırı dərəcədə həyəcan keçirtmək, ay Allah bunun axırı nə olacaq deyə düşünmək, çox araşdırmaq, həkimləri dəhələrlə, suallarla narahat eləmək, yoxsa yəni necə mübarizə aparmaq analıq istərim? Əvvəl xəstələndə çox üstünə düşürdü, amma indi misal xəstələndə qızılması qalxanda ən çox yəni qrip olurlardı uşaqlar. Su verirəm falan, yəni həkimlə məsləhətə, həkim də misal ki, 3 gün davam edəndən sonra həkim yanına getmək lazımdır. Yəni 3 gün, 4-cü gündən keçəndən sonra ay qızdırması qalxan kimi, yəni artıq Avropada da belə deyir ki, yəni uşaq 3 gün gözləyirlər ki, 3 gün bədən özü mübarizə aparsın. Mübarizə aparıb ondan sonra biz elə eyni şey edirik, yəni ki, artıq yəni belə deyək də rahat psixologiya keçirtməyə çalışırıq xəstəlikləri. Yəni öz analıq hisslərinlə mübarizə aparırsan, düzəlmisən, öyrəşmisən. Ay, bu çox gözəl bir şeydir. Aha. Mənim oğlumun 10 yaşı var, qızımın 2 yaşı var. Buna baxmayaraq, mən qızım xəstələnəndə əvvəl dəli olurdum, indi yavaş-yavaş buraxmışam. Bir sən analıq instinktinin çox aktiv olduğu devirlərdir, körpə hələ balaca olan devirdir. Müdafiə hissimiz çox güclü olur, ona görə sonra yavaş-yavaş keçib gedir. Bəs qızlarınla birlikdə necə vaxt keçirdirsən? Yəni, adi yemək, yemək, qidalanmaq, bundan əlavə? Oyun oynayırıq, misal üçün. Çox xoşdur. Oyunları necə tapsan, siz fikirləşirsən? Ən sevdikləri oyun qızdan paş gəlmək, evin içində gizlənsinlər, cid-cidliyində. Ürəklər gəlir, ən sevdikləri oydu. Bəs bir-birləri ilə oyunlar varmı? Hə, bir-birləri elə onlar da gizlən paşa, yəni ki, bir-birlərin arxası gəlirlər. Qaçdıqda oynayırlar. Yəni. Bəs oyunları çalışırsan, özün fantaziyana uyğun quraşdırasan, yəni elə Rüstəm də eləcə, yoxsa xüsusi tapırsan haradansa? Əslində var, yəni xüsusi, belə deyək, tərbiyə üsulları var ki, hansı ki orada oyunlar daxildir. Məsələn, onları oynamaq olar, amma ki, daha çox indi hələ ki klassik oyunları oynayıram. Balacanı var deyə hələ. Kubiklər yığırıq misal üçün. Belə legolar falan. Hələ ki böyüklərlə başlamışıq. Ən sevimliləri hələ ki onlardır. Asan olanlardır. Bəs niyə fikrin varmı? Uşaqları bağçaya aparmaq, kursa aparmaq, harası bir yerə, yəni evdən kənar uşaqların məşğul olacağı bir yerə. Mütləq uşaqların, yəni ki, belə deyək də, cəmiyyət çərçivəsində çıxmalıdır, yəni özlərinə adaptasiya olmalıdır. Şir, mütləq lazımdır, amma hələ ki, anaları ilə kifayətlənirlər. Analar onları bəs eləyir. Hə, kifayət. 2 yaş yarım, 3 yaşında, yəni ki, fırhanki bağçaya, kurslara falan aparım. İnşallah. Mən də sənin kimi planlayıram. Bizim qızlarımız 1 yaşdadırlar. Bir tempo ilə vaxt gələcək, hə, vaxt gələcək, bəlkə də onlar bizi dəvət eləyəcəklər öz bloqlarına, bir-birimizi qonaq çağıracaq, amma inşallah bir dəfə elə alınar ki, qızlarımız böyüyər və biz birlikdə bu videonun ardını çəkərik, onlar başa düşən yaşda söhbət eləyərik. Mən çox xoş oldu sənlə danışmaq. Çox sağ ol, sənmə. Həqiqətən kənardan baxıram və mən sənə çox böyük hörmətim ondandır ki, yəni balaca iki qızın anası, özü də hələ balacadır, ana olmağı sən onlarla bərabər öyrənirsən. Sənə bu işdə uğurlar, möhkəm ol. Həmişə qızlarının yəni belə xoş başlarına gələn xoş hadisələrə sevin. Bir də mənim ən çox sevdiyim bir duadır. Onu istəyirəm sənə deyəyəm. Həmişə onların və sənin qarşına gözəl insanlar, yaxşı insanlar çıxsın. Çox sağ ol. Təşəkkür edirəm. Biz bu gündük növbəti Ulduz Ana rubrikamızı tamamladıq. Baxmayaraq ki, qonağımızın tanınmağında, onun qızlarının da sosial şəbəkədə aktiv formada tanınmağına səbəb Ulduz atamızdır, Rüstəm bəydir. Amma Rüstəm bəy bizim bizə kadr arxası bütün çəkilişlərdə kömək eləyir, o da sağ olsun. Düşünürəm ki, Rüstəmin bloqunun yaranması Azərbaycanda belə deyək də, kişilərin atalıq işinə də qol qoymağına kömək olacaq. Yeni nəsillər, yeni formalaşan ailələrdə də artıq atalar sadəcə pult əlində televizora baxmayacaqlar. Onlar da istəyəcəklər ki, uşaqların tərbiyəsində iştirak eləsinlər. Çünki bu ayıb iş deyil, çox vacib bir işdir uşaqla bağ yaratmaq üçün. Sağ olun ki, bizi izlədiniz. Bizə xoş idi bir yerdə vaxt keçirmək, yəqin ki, sizə də xoşdur.